Londonda Buckingham sarayı yaxınlığında məşq edən süvari birliyindən 5 atın qaçması nəticəsində 4 nəfər yaralanıb. Bu barədə Britaniya ordusunun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, atlar hərbi təlim zamanı yaxınlıqdakı binanın tikintisindən gələn yüksək səslərdən qorxublar. Sürətlə London küçəsində qaçan xaosa səbəb olan atlar 2 mərtəbəli avtobus və taksidə daxil olmaqdan nəqliyyat vasitələri ilə toqquşublar.